həqiqətən də İlham Əliyevin müttəfiqinin Rusiyanın vəziyyəti yaxşı deyil. Bilirsiniz, hər kəs görmüşdü ki, 6 avqustda Ukrayna silahlı qüvvələri Kursk vilayətinə girəndə, o zaman 2 gündən sonra Putin Təhlükəsizlik Şurasının iclasını keçirmişdi və orada baş qərargah rəisi mərq eləmişdi ki, sərhəd tezliklə bərpa olunacaq və Rusiya ərazisinə girmiş minə qədər hərbçi də məhv ediləcək. İndi 3 həftədən artıq keçib vaxt, 4-cü həftə gedir və Ukrayna silahlı qüvvələri Kursk'da 1300 kilometrlik, 1300 kvadrat kilometrlik bir ərazini nəzarətə götürüb, 100-ə qədər yaşayış məntəqəsini nəzarətə götürüb və hələ ehtimal olunur ki, bu ərazi böyüyəcək. Yəni, belə deyək, müqayisə eləyək ki, Ukraynanın, Rusiyanın Kursk vilayətində ələ keçirdiyi ərazilər, o, belə deyək, sahəsinə görə, son bir ildə Rusiyanın addım-addım, qarış-qarış, nə bilim, kənd-kənd, il ərzində Ukraynadan işğal elədiyi bütün torpaqlardan çoxdur. Deməli, bu onu göstərir ki, təkcə Kursk əməliyyatı ilə Ukrayna bu çətin bir ildə, o bir ilin hansı ki 6 ayı silahsız vəziyyət olub Ukraynanın, ABŞ-dan silahların gəlməsi ləngimişdi, bu müddətdə məruz qaldığı bütün o hərbi uğursuzluqları artırlaması ilə kompensasiya edib. Bu bir önəmli məqamdır. 2. 3 həftə bundan qabaq Rusiyanın baş qərargah rəisi deyir ki, min adamla hücuma keçiblər. İndi etiraf edirlər ki, azı Ukraynanın 5 briqadası, 20 min şəxsi heyəti Rusiyanın ərazisindədir. Və onun qarşısını bu gündə ala bilmirlər, acizdirlər. Deməli, Rusiya həmin o 20 minlik Ukrayna qoşun kontingentini ərazisindən çıxara bilməkdən ötürü azı 50 min nəfər səfərbər eləməlidir, eləyə bilmirlər. Hətta ona görə bu günə qədər də o müdafiə xəttini belə qura bilməyiblər Kursk'da. Ona görə də Rusiyanın həqiqətən də vəziyyəti ağırdır. Amma hamısı bu deyil. Bütün bizim demək izləyicilərimiz yəqin görürlər, o operativ məlumatları bizdən daha tez paylaşan dostlarımız var, sosial şəbəkə fəalları var. Rusiya dayanmadan yanır. 60-dan artıq, təkcə bu ilin ərzində 60-dan artıq neft ayırma zavodu və neft bazasına Ukrayna, demək bu pilotsuz uçuş aparatları ilə zərbə indirib. Son günlərdə demək olar ki, elə bir gün yoxdur ki, Rusiyanın hansısa strateji, neft ehtiyatları, neft ayırma zavodları vurulmasın. Artıq vurulan obyektlərin məsafəsi Ukrayna sərhədindən, məsələn, Axırıncı Kirov vilayətində vurulan obyekt 1150 kilometrdir. Baxın, nə qədər uzaq məsafələri Ukrayna vurur. Və bunların hamısı, əlbəttə ki, Rusiya güclü dövlətdir, birdən-birə hiss olunmur. Amma bunların hamısı Rusiya iqtisadiyyatını çöktürür. Baxın, Rusiya Mərkəzi Bankının rəhbəri belə etiraf elədi ki, artıq Rusiya iqtisadiyyatına gələn ciddi böhran gözləyir. Deməli, bunların həm bu müharibə xərcləri, həm iqtisadiyyatın bu şəkildə çöktürülməsi, həm işçi qüvvəsinin çatışmazlığı Rusiya iqtisadiyyatını çöktürür. Artıq bunu hətta Rusiyanın rəsmiləri də etiraf eləməyə başlayıblar. Bu çox ciddi çağırışdır Rusiya üçün. Üstəgəl, Zelenski elan elədi ki, artıq Ukrayna özünün müasir silahlarını yaxın aylarda istifadə edəcək Rusiya qarşı. Uzaq mənzilli. Baxın, neçə müddətdir Ukrayna bütün dünyadan xahiş edir ki, Rusiyanın uzaq mənzilli raketlərlə hərbi obyektlərini vura bilsin. Hələ də ABŞ-ın, Böyük Britaniyanın müəyyən bir maliyyələri var o uzaq mənzilli silahlardan istifadə ilə bağlı. Amma artıq Zelenski elan elədi ki, sınaqlar uğurla keçib və Ukrayna özünün 500 kilometr hədəfi vuran ballistik raketlərini kütləvi istehsalına başlayır. Bu müharibədə yeni bir dönəm başladır. Baxın, Ukrayna dronları tarixi rekorda imza atıb 2500 kilometrlik məsafəni əhatə eləməyə başlayır. Ukraynanın Neptun raketləri 420 kilometr məsafəni vurmağa başlayır. Ukraynanın yeni ballistik raketləri 500 kilometrlik məsafəni vurmağa başlayır. Ukraynanın F-16-ları döyüş meydanına girir. Hələlik onlar yalnız hava hücumundan müdafiə vasitəsi kimi istifadə olunur. Amma onların sayı artacaq, onların deməli peşəkarlığı artacaq. Pilotlar indi hal-hazırda Ukrayna səmasında uçuşlar həyata keçirilir.
Rusiya raketlərini vurur F-16'lar vasitəsilə. Deməli, qarşıda bizi gözləyir Ukraynanın yeni silahları. Və təkcə bu, uzaq mənzilli raketlər olmayacaq. Mən əvvəllər danışmışam, anons eləmişəm bunu. Ukraynanın özünün hal-hazırda qərb bölgələrində tank, zirehli texnika istehsal edən zavodları sürətlə tikilir. Yaxın müddətdə onlar Ukraynanın öz daxilində, baxın, barıt, mərmi istehsalından, hava hücumundan müdafiə sistemlərinə qədər, zirehli demək, transportörlardan, demək, zirehli döyüş maşınlarına və tanklarına qədər hamısı Ukraynada kütləvi istehsala başlayacaq. Və üstəlik Ukrayna gələn illə bağlı maliyyələşməni də artıq həll edib. Hələ demək, ABŞ-da indiki administrasiya qalacağı təqdirdə yəqin ki, Ukraynanın maliyyələşməsi artacaq. Amma günü bu günə, baxın, NATO 40 milyardlıq Ukraynaya yardımla bağlı qərarını verib. Böyük yeddilər 50 milyard Rusiyanın hesabına ödəniləcək kreditlə bağlı qərarını verib və onun bütün detalları noyabra qədər qurtarmalıdır. Qarşıdakı 2 ayın ərzində bütün detallar müəyyənləşdiriləcək. Bu elədi 90 milyard, eləmi? Avropa Birliyi də qarşıdakı 4 il üçün 50 milyard avroluq, yəni hər ilə 12,5 milyard avroluq pulu artıq ayırıb. Deməli, 100 milyard dollardan artıq Ukraynanın artıq 2025-ci il üçün pulu var. 2024-cü ilə ayrılan pulları da ilin axırına qədər istifadə edib qutara bilməyəcək. O qədər çox pul ayrılıb ki. Deməli, Ukraynanın qarşıda böyük hərbi uğurlar gözləyir. Rusiyada isə vəziyyət çox gərgindir. Baxın, Rusiyanın öz klassik, ənənəvi, belə deyək, tarixi torpağı işğal altındadır, faktiki, Kursk ərazisi. Amma Rusiya səfərbərliyə gedə bilmir. Çünki siyasi rejim zəifdir. Baxın, Zelenski o maneələri aşdı və may ayından Ukraynada səfərbərlikdir. Bəli, vətən müharibəsi gedir, istiqlal savaşı gedir, hər kəs iştirak edəməlidir, səfərbərliyə də aparırlar. Amma Rusiya işğalçılı savaş aparır, rejim xalqdan mandat almayıb, ona görə də yeni bir səfərbərliyə qorxur. Yeni bir səfərbərliyə həm də ona görə qorxur ki, işçi qüvvəsi çatışmır və məsələn 300 min adamı orduya yenidən səfərbər eləmək üçün 1 milyon adam ölkəni tərk edəcək. 300 min orduya gedəcək, bir 700-800 min də ölkədən qaçacaq. Deməli, Rusiya indi çətin vəziyyətdə qalır. Eyni zamanda Rusiyanın yeni müasir silah istehsalı gündən günə çətinləşir. Çünki fikir verin, ABŞ və Avropa Birliyi ikincili sanksiyalara gedir. Yəni, kimlər, hansı dövlətlər və şirkətlər Rusiyaya ki, yardım edir ki, ona lazım olan o çipləri, müasir texnologiyaları, dolayı vasitələrlə Rusiyaya gətirib satsınlar, raket istehsalında, tanklarda, hər şeydə Rusiyanın ehtiyacı var qərb texnologiyasına, o şirkətlərə və dövlətlərə sanksiya qoyulur. Yəni, artıq sanksiyalar daha sərt sıxmağa başlayacaq Rusiyanı. Rusiyanın müasir silahlar istehsal etmək imkanları azalır. Bir dənə fakt deyim sizə. Rusiya Ukraynaya savaşa başlayanda 2022-ci ilin fevral ayının 24-də rəsmən Rusiya ordusunda belə deyək, hazır, döyüşə hazır vəziyyətdə 3400 tank vardı. O ambarlarda köhnələrdən qalmış 50-60 ildən üzvəri yığılıb qalmış 15000 tank vardı ki, onun ancaq 20%-i tədricən ələ gələn vəziyyətə düşəcək. Deməli, indi Oryx layihəsi var, bu Niderlandın layihəsidir. Bir dəfə də danışmışam bu barədə mən. Yalnız təsdiq olunmuş foto və videolarla, maşınların nömrələri ilə dəqiqləşdirərək onlar hesablama aparırlar Rusiyanın vurulan texnikası ilə bağlı. Yəni, bu Ukraynanın rəsmi verdiyi məlumatların əsasında deyil. Ukraynanın verdiyi məlumatlarda çox böyük rəqəmlərdən söhbət gedir. Amma Oryx konkret foto və videolarla 3330 tankın Rusiyada vurulduğunu ya da qənimət olaraq ələ keçirildiyini göstərir. Yəni, Rusiya ordusunun, dünyanın ikinci ordusunun savaş başlayanda olan bütün tankları qədər tankı artıq itirilib. Bəs indi Rusiya ordusu nə ilə vuruşur? Bu 2 il yarım ərzində istehsal elədiyi tanklardan qalıb. Bir də o köhnə dediyim o 15000-ki metalloma namizəd tanklar var dambarlarda. Onların bir 15-20%-i ələ gəlir. Onları bir təhər düzəldə bilirlər. Onlar da nədir? Əksəriyyəti T-62 tanklardır, köhnə tanklardır. İndi deməli, onların, həmin o köhnə tankların
hansının ki, məsələn, bir ilə təqribən 600-ünü onun bərpa edə bilirlər. Bir 200 ətrafında da yeni tank istehsal edə bilirlər. Beləliklə, müharibə başlayandan sonra Rusiya təkcə tanklarının başqa sahələrdə də belə statistika var. Mən ən önəmlisini deyirəm də, bugün zirehli texnikaların içində hələ də ən önəmli olan tanklardır. Deməli, savaş başlayanda bütün Rusiyada olan tanklar qədər tank itirir Rusiya. Və onu əvəz eləməyə, onu bərpa eləməyə heç bir imkanı yoxdur. Rusiyanın nə insan ehtiyatları, nə iqtisadi gücü, nə beynəlxalq gücü bu savaşı Rusiya üçün qələbiyə qədər aparmağa imkan vermir. Ona görə də fikir verin, Zelenski axır vaxtlar məhz qələbə modelindən danışır. Axırıncı mətbuat konferansında nədir? Deyir, biz sentyabr ayında ABŞ rəsmilərinə, Prezident Bidenə və prezidentliyə namizədlərə Harrisə və Trumpa təqdim eləyəcəyik Ukraynanın qələbə modelini. Sadəcə ABŞ-dan da istədiklərimiz var ki, onlar bizə lazım olan silahları versinlər. Baxın, neçə ay idi Zelenski leksikonunda qələbədən danışmırdı. Uğurla vuruşacağıq, dövlətimizin bir addımından da, bir torpağından da, bir qarşından da imtina eləməyəcəyik və s. deyirdi. Amma indi məhz qələbədən danışır. Deməli, artıq Ukrayna vəziyyətdən çıxır. Və bir məlumatı da burada altını çizim. Təkcə Böyük Britaniya ötən müddət ərzində müharibə başlayandan sonra Ukrayna üçün 45 min nəfər hərbçi hazırlayıb. Hər il 30 min nəfər hərbçini təkcə Böyük Britaniya hazırlayır. Avropa Birliyi də bunu hazırlamada davam edir. Və indi bu günlərdə Rusiya üçün və onun müttəfiqləri üçün çox bir qara xəbər gözlənilir. Deməli, Avropa Birliyi strukturlarında intensiv danışıqlar gedir. Bir neçə gün dayanmadan danışıqlar getdi, yaxın vaxtda bu danışıqlar bitməlidir. Söhbət nədən gedir? Avropa Birliyinin bir missiyası var. Ukrayna hərbçilərini hazırlayan missiya. Necə Böyük Britaniyanın var, eləcə də Avropa Birliyinin də belə bir missiyası var. Onlar Böyük Britaniyadan da çox hərbçi hazırlayırlar. Amma onlar daha çox bunu Polşada edirlər, Almaniyada və digər Avropa Birliyi ölkələrində edirlər. İndi Avropa Birliyi strukturlarında ciddi müzakirə gedir ki, vaxtı ilə yadınıza gəlir, deməli Macron deyirdi ki, bizim təlimçilər gedib Ukraynada məhz təlim verməlidirlər. Həmin konsepsiya artıq Avropa Birliyi onu qəbul eləmək ərəfəsindədir ki, hərbçilər, Avropa Birliyinin hərbçiləri getsinlər Ukraynanın səfərbər olunan 100 minlərlə hərbçisinə Ukraynanın ərazisində artıq təlim versinlər. Bu da Ukraynaya əlavə qüvvələrin əl qoluna sıçacaq. Yəni, Ukraynada təlimlə məşğul olan 10 minlərlə hərbçi var. Onları sərbəstləşdirirlər Ukraynaya üçün ki, onlar orduya səfərbər oluna bilsinlər. Çünki yalnız bir sahədə Ukrayna-Rusiya cəbhəsində hal-hazırda Rusiyanın üstünlüyü var. Bu Pokrovsk şəhəri istiqamətində Rusiyanın üstünlüyü var. Onu durdurmaq lazımdır. O müvəqqəti bir üstünlükdür. Amma strateji baxımından baxanda Rusiya öz resurslarını tükədir. Ukraynanın hələ üstün resursları qarşıdadır. Ukrayna hələ öz hərbi gücündə pikə qalxmayıb. Onun hərbi baxımından daha böyük güc olmağı hələ qarşıdakı müddətdədir. Ona görə də hesab edirəm ki, özünü Rusiyaya bağlayan, Rusiyanın himayəsinə tabe eləyən, Rusiyaya güvənib bütün dünyanı qarşısına alan Azərbaycan hakimiyyəti də bunların hamısını görməlidir. Gözünü bağlamamalıdır, qulağını tıxamamalıdır. Bunların hamısını görməlidir ki, üst tutduqları, arxalandıqları, müttəfiqləri Rusiya özü böyük strateji məğlubiyyətin ərəfəsindədir.